gelmiş Lahiyan, buna gelmiş yardı verişim Lahiyan start verdi. Ve baş sponsorumuz Terismo Evi'nin sponsorluğuyla bu cümlede biz sürpriz bir konağın evinde konağı olacağız. Ve Terismo Evi'nin rehberi, modeller dizayneri Sayda Hanım'a özellikle teşekkür bildirirəm ki, bize bu şəraiti yarattı ve bu cümlede biz Şərqdə ilk defa opera yazan bəstəkar, xanım bəstəkar Şəfiqə Axundovanın tələbəsi Arif Səlimovun evinə gəlmişik və bu günlərim Arif Səlimov ilə mən tək gəlməmişəm bizim gənc müğənnimiz Huri və Türkiyə televiziyasında yeni efirə gedəcək vətənpərvərlik mövzusunda yeni efirə gedəcək verilişin belə aparısı Piyara xanımdan gəlmişik və indi isə qapını deyək görək, qapını kim açacaq bilsin. Belə düşünürəm ki, bu günkü verilişimiz yəqin ki, əla olacaq. Bir daha salam, hər vaxtınız xeyir olsun, əziz Türkiyə televiziyasının izləyiciləri. Bayaq qeyd etdiyim kimi, bu günlərin Şərqdə ilk opera yazan bəstəkar xanım Şəfqə Axundovanın tələbəsi, bəstəkar müğənni Arif Səlimovgil deyik. Bayaq qeyd etdim, verilişimizin adı qonaq gəlmişikdir və bu günlərin biz Arifgildə, Arif müəllimgildə qonağıq, qonaq gəlmişik. Bizdən, belə deyək, bizimlə yanaşı Arif'in də bu günlərin qonaqları var və bu günlərin tanış olacaq. Arif'in ailəsi ilə tanış olacaq, Arif'in ən sevdiyi yaxınları ilə, ətrafı ilə tanış olacaq. Gələn qonaqlarla tanış olacaq və gələn qonaqlardan Arif haqqında təəssüratlarını sizinlə bölüşəcəyik. Nəzərizə, ilk öncə onu da nəzərizə çatdırmaq istəyirəm ki, Türkiyə televiziyasında verilişlərin ərsəyə gəlməsində ilk təşkilatı dəstəyə görə sponsor Terismo Evinə şəxsən modeller dizayner Sayidə xanımı özlərinə təşəkkürümü bildirirəm və keçid almaq istəyirəm verilişimizə. Arif, belə deyək, xoş gəlmişik. Hər zaman ailəmizə xeyir işə gələk. Bax, bu evə, bu ocağa həmişə xeyir işə gələk, sevinclə gələk. Mən çox sevindim, təşəkkür edirəm sizə Tural. Xeyirli uğurlu olsun. Yəni, mən bu evimizin qapılarını sənin üzünə açmaya bilməzdim. Çünki sən mənim 7 il əvvəl analı illərimin, anam rəhmətlik, sağ olan yoğurdan illərin əvvəli dostusan. Və mən çox şadam ki, şükür ki, bugünkü günü bilirsən ki, yəni indi burada yerləşən insanları bir-bir təqdim edəcəm. Amma sən bilirsən ki, mən bugünkü günü 7 il əvvəldən sənin apardığın olay, radyoda mən demişdim ki, mən belə bir arzu eləmişdim, valla. Yəni, nələri necə arzulamışamsa, həmin anlar, həmin insanlar sadəcə olaraq ola bilər ki, burada 2-3 insanlar mənim keçmişimdə olmayan insanlardır. Amma inanın ki, onlar da mənə doğmam olmayan doğmalar qədər əzizdirlər. Ona görə səni təbrik edirəm. Hər şeyin gözəlinə layiqsən, təsadüflər, o möcüzələr elə-belə baş vermir. Çünki bunları mən Allahımdan həmişə istəyirəm, yalvararaq dönə-dönə. Və çox sevindim ki, sənin məhz sizin açdığınız bu televiziyanıza mənim can dostum, doğrudan da mənim, Zəhramın, bizi ümumiyyətcə ürəkdən sevən dəyərli dostum Sayda xanımın adını qeyd elədin, TS Modevi. Ona alqışlayaq əvvəl, sonra onun kimliyini sizə açıqlayaram mən də. Və çox sağ ol deyirəm, xeyirli olsun. Mən bugün bura 100 insan dəvət edə bilərdim. Elə bir ərəfədə gəlib çıxdınız ki, mənim həyat yoldaşımın doğum günü olacaq ayın 18-də. Və sən mən deyəndə gəlmək istəyirəm, heç cürdə yox deyə bilmədim. Çünki o sənin arzun idisa, mənim də arzum idi ki, illər əvvəl arzulamışdım ki, sənin belə gözəl bir verilişin olsun. Və Tural Ümit həm də əzizlərimdir. Burada yavaş-yavaş açıqlayacaq, gözəl şeirlər yazıb. İllər əvvəl mən onun özə mənim də yeni başladı. Kitab təqdim etmə gəlir. Kitabı verəndə belə qorxa-qorxa çəkilə-çəkilə, mən də elə qorxa-qorxa aldım. Bu görüm nə var burada. O mənim və
böyük hörmət bəslədi. Mən də o hörməti Səhət müəllimim Şəfiqə xanımdan gördüyüm kimi də qəbul etdim və dedim inşallah ona baxaram, biraz sonra yazaram. Amma gəldim, doğrudan da 2-3 şeyə musiqilər yazdım və o musiqiləri yazandan sonra dedim, ya Rəbbim, elə olsun ki, bu oxunanda hər kəsin ürəyinə yatsın. Və illər keçdi, biz Turalla ayrıldıq, yollarımız ayrıldı, zaman-zaman o mütəmadi olaraq, amma həmişə bayramlarda, həmişə bunu mütləq qeyd edirəm, həmişə tədbirlərdə mənə telefon açıb, inanın ki, böyle öz diqqətini əsirləmədiyinə görə dedim, ya Rəbbim, mən bunun sözünə mahnı hələ yazmışam, amma bu qədər gözəl insan olar, tərifləyim. Bugün də xoş gəlmişsiniz. Bizim qapımız sizin üzrünüzdə həmişə açıqdır. Çox sağ olun. Mən də öz dəyərli təşəkkürümü bildirirəm sizə. Sənə öz dəyərli təşəkkürümü bildirirəm ki, bilirəm ki, sən hər adamın təklifini qəbul edən deyirsə. Estağfurullah, yox. Bütün insan, elə də deməyək. Bütün insanlar gözəldir. Baxırsınız, seçirsiniz. Ayrı elə bir daxildir ki, yəni, hamı mən, bugün dostlarım məndən inciyə bilərlər. Amma yenə də deyirəm, bax, nə qədər zənglər olub. Dünən də televiziyamızdan təklif elədilər. Yenə də deyirəm ki, yəni ki, mən doymaram günümün bütün saatini. Çünki siz mənim musiqimi, mənim sənətimi, mənim yaradçılığımı işıqlandırmaq istəyirsə, nə xoş mənə, nə gözəldir ki, mənim xoş uğuruma sevinirsiniz. Mənə gəlir ki, uğura sevinən insanlar üçün həmişə yollar açıq olmalıdır. Estafeti verirəm sənə, indi sizə kimi başlayır mı? Yenə deyirəm, ilk öncə bir daha təşəkkürümü bildirirəm, təşəkkürümü qəbul etdiyin üçün, bu gün vaxtını bizə ayırdığın üçün. İlk olaraq istəyərdim ki, bax, bu süfrənin ətrafında olan qonaqlarımla bizim təqdim edəm, qonaqlarımla həm bizə, həm də Türkiyəs televiziyasını tanış edəyəm. Çox sağ olun. Mən istəyirəm sizə təqdim edəyim. Təsadüflər, təsadüflərlə olan anlar heç vaxt elə-belə olmur. Yəni, Alim Nəboğlu çox uzun illərin gözəl jurnalisti, 30 kitab müəllifidir. Azərbaycanda nə qədər dahi böyük sənətkarlar varsa, nə bilim, o özü mənə kimi utancaqlar siyasındadır. Deyək ki, kitablarından həmişə zorla, davayla, bax o kitablarını soruşan da deyəndə deyik, görəm yenə. Yəni, çox böyük insanların haqqında kitablar yazılıb. Tərət Qasımov, Fatma Mehrəliyeva, mənim Sərət Mərvim Nasibəri xanım Dostaliyevanın atasına ithaf olunmuş bir aşıq kitabının, nə bilim, kimlərdən deyim sizə, bütün böyük insanlar və ekranlarımızda da həmişə sözün düzün deyən düzdür. Dilinin altında həmişə deyirəm, hərdən deyirəm ki, alim, bir iki dənə qəd qoyar ona, o da deyir ki, narahat olma. Yəni, həqiqəti söyləyən insan olduğu üçün bugünlərim mənim üçün bir verilmiş hazırlayıb Dünya Televiziyasında bu sabah verilişi üçün. Onun danışığını elə görüşməliydik. Təsadüf gəldi, indi mən deyirəm ona ki, danışdıq, inşallah oradayıq. Amma sən bir dənə gözlədət getmə, bir dənə Tural qardaşımız gəlir. O da yəni səmimiliyindən ilə gəlir, sağ olsun, dəvətimi qəbul edib. Bu mənim, Aysel xanım mənim mələyimdir. Mənim Zəhramın mələyidir. Çox gözəl baladır, çox istedadlıdır. Mən bu yaxında onun doğum günündə uşaq əyləncə mərkəzində səhnə alırdım, gördüm bir uşaq gəlir, onun ad günüdür, mən də çıxdım, oxudum, gördüm, mənə o qədər belə sevgi ilə baxır, alqışlayır məni. Mən də onun qarşısında diş çöktüm, oxudum, dedim ki, sən mənim üçün bir möcüzəsən. Ona görə istədim ki, bugünkü gündə də yanımda olsun. Sonra o xanım yaxşı-yaxşı çək, yaxşı-yaxşı çək, yəni illər əvvəl, bax, bu Tural Ümidin sözlərinə yazdığım mahnının ifaçısıdır. İllər sonra, bu son aylarda yeni aranjumanda o qədər maraqlı oxuyub Tural. Dedim ki, öz yerinə düşsün də, sən zəng elədim, tez dedim ona ki, buyurub, əs gələrsən, səni sürpriz gözləyir. O da gəldi, indi çox sevinəcək yəqin ki, çünki ilk təqdimat sənin öz televiziyanda qoy olsun. Mən inanıram ki, ona uğur gətirəcək manada. Mehriban xanım Çələbi, o mənim son aylarda, son belə deyirdik ki, illər yoxdur, aylar var elə. Amma elə bilirəm ki, illərdir tanıyırım. Gözəl, bax, bu mənim sirli dünyam. Sən də bilirsən də, harada sir, seyir, möcüzə, adı görürəm. Sirlidir. Allaha and olsun, o kitabın başlığı belə olmasaydı, mənim maraqlanmağım, mənim heyrətlənməyim olmayacaqdı. Yəni, o tanışlıq, yəni məni ona kökləyən bu kitab olub. Onun mənim sirli dünyam, mən sizə indi təqdim edəcəm, vərəqləyərsiniz, görərsiniz, ən sevdiyiniz.
çok güzel insandı, güzel sözler yazdı. Bugün de onun, bugün de ancak tercümanlar dedi de, onun bir sözüne yazdığım mahnını okumuşam. İnşallah, ne diyebilirim bana? Allah sona inşallah. Kadar beni ürekten isteyen insanlara, beni candan isteyen insanlara Allah hemşe can sağlığı versin. Beni sevmeyen, kendimi bilmeyenlere de Allah 5 kat artı uğur versin. Onlara da can sağlığı arzuluyorum. Düz deyir. Peki son yazdığı mahnını okuyacağım size birazdan. İnşallah. Piyare Hanım'ı menden kabak sen təqdim etmezsin, sonra ben təqdim edelim. Piyare Hanım da Türkçe Televiziyasının əməkdaşıdır. Bu yaxınlarda inşallah tezliklə başlayan biz unutmadığı adı Hərbi Vətənpərvər mövzusunda olan verilişlerin aparıcısı olacaq. Qarabağ, 1-ci Qarabağ döyüşləri, aprel döyüşlərində olan qazi, belə deyə, veteran, müharibə veteranı, şəhidlər haqqında Azərbaycanın bütün bölgelerinde çekiliş edəcək, ictimaiyyətə çatdıracaq inşallah. Adınız da çok mühteşemdir, mövzudur, Piyare. Bizim evimize açılını söyleyeyim bunu, sonra devam edelim. Düşündüm say itibarıyla, ama gördüm ki yok Alim Bey. Düşündüm ki, axı ben o stolu niye göre koymuştum da, öyle orada iki stol kalmıştı. Öz özümə dedim, axı say o değildi yani. Sonra dedim ki, Arif, sen özün baştan başa bir möcüzətən axı. Yəqin ki, ona bir yeni tanış gələcək. Çok sağ ol, əziz izləyicilər. İndi keçəcəyik mənim haqqımda suallara, oxumaqlara. Amma mən xoşbəxt adım, ama onu deməliyəm. Deməli, inanırsınız, dünəndən artıq yani. Hələ ad günü, mənim öz ad günüm deyil olur, 3 gün, 3 gecə. Mən yoldaşımın doğum gününü heç vaxt keçirtməmişəm, açıq etiraf edeyim. 5 il elə Zəhranın ad günüdür. Bu il fikirləşdim, dedim ki, bu necə ola bilər yani. Kızımla beraber, biraz da hazırlaşır kızım. Kızımla beraber dedi ki, gəl bu ad gününü keçirək. Özü də, nəinki 3 gün, mən 3 gün istəyirdim. Artıqsa 2-ci, 3-cü, yəni 5 gün, 18-nə qədər onun doğum günüdür. Ayın 18-i onun ad günüdür. Təbrik edirəm buradan. Məndə nə xoşunuza gələn istedad görürsünüzsə, məndə nələri bəyənmişsinizsə, mən susacağım, indi sizlər danışacaqsınız. Mən Allahıma borçluyam, sonra rəhmətli ki, anama borçluyam, nənəmin ruhuna borçluyam, müəllimim Şəfiqə xanım Axundovanın ruhuna borçluyam. Sağ ikən görmüşəm onları və bugün onlar vəfat etsələr də mənim anlamımda onlar vəfat etməyiblər. Yəni mən onların ruhuna da minnətdarlıq bildirirəm. Siz inanın ki, mənim üçün ruhlar yaşayır yəni. Siz biləsiniz ki, nə qədər onlar sevinirlər, məni nə qədər sevindirəndə onları da sevindirmiş olursunuz. Mən elə hiss edirəm. Ondan sonra borçluyam, yəni illər var da, sual verirlər ki, bu mahnılara görə kime borçlusa, deyəm, mən yalanlar necə deyə bilərəm ki, misal 97-ci ildə kimin də yazdığı mahnıya görə mən hər yoldaşıma borçluyam. Axı, o qalma məhsubayıdır. Hər nəğmənin, hər sözü, birinci dedim, gedin şairlərdən soruşun. Çünki bəstəkarlar sözü yazır. Mən öz yazdığım sözlərə, öz yazdığım musiqilərə, ilhamına cavab verə bilərəm, amma o sevdiyiniz, dinlədiyinizə görə sizlərdən soruşmalıdır. İndi yəni, atıram sizin sizə. Ona görə də bugün də həyat yoldaşıma borçluyam, qızıma bəxş etdiyinə görə, ona verdiyi tərbiyyəyə görə, Zəhrada nə görəcəksinizsə, hamısı anasını. Məndən də keçir ona, amma nə eşidəcəksinizsə, nə görəcəksinizsə birazdan, hamısı o anasınladır. Mən onu yalandan öz almanı yazan mənə günaha girərəm. Allah xoşbaxt edəsin. Çox istəyirdəkdir, Allah hamının balasını qorusun. Amin. Yəni, birazdan gələcəklər, o gözləyir, hazırlaşır, o artıq neçəci çıxışları deyir birazdan. Mən istəyirəm indi söz verəyim, dəlim mənə. Yəni, mən susun, siz danışın. Amma, əziz izləyicilər, belə şey yoxdur. Deməli, bizdə indi daş süre kasıbın olanından açdığımız qədər, istəyirəm çay süresi ətrafında sizinlə bərabər olur. İnşallah. Tort gətirib özləri, Xəbər Ekspres gəlmişdir, Ruxa xanım gəlir, Zəhrana dinlə, onlar da gətirmişlər. Deyirəm, nə gözəl qonaqlarsınız, özünüzlə bərabər tort gətirsin. Biz çox sağ olun, deyirəm. Mən hər mənə xırda diqqətinizə görədir, minnətdarlığımı bildirəm. Mənim üçün o bir dünyadır. Biz də öz kollektivimizin adından yoldaşınızı təbrik edirik, uzun ömür, can sağlığı. Allah Taala sizə o qədər uzun ömür bəxş eləsin ki, Zəhranın həmişə xoş günlərini görəsiniz. Yəni, toyunu gördükdən sonra da xoş günlərini görəsiniz. O qədər bir yerdə qismət eləsin sizə. Məktəbə aparıb, o gün olsun onun məktəbə getməyini çəkək. İnşallah, inşallah. O mənim boynum. İnşallah. Rəşadın mənim boynum. Narahat olun, o qədər onun məktəbə getməyini, 4 nəfər artıq boynum olun, deyəm, nə gəzərdə. Mənim çatmadığım arzulara, mənim arzuladığım xəyallara,
qurduğum xəyallar, o dağıdılan xəyallarım ki var, onların hamısını Allah Zəhrama nəsib etsin. Yəni onu sevinməyi mənim sevinməyimdir. Mən elə hiss edirəm. Evladı sevinməyi valideyni xoşlasın. Bütün uğurlar bu il 2020-ci ildə onun xəyal lövhəsində də yazılıb. Nə uğurlar olacaqsa o hamısı Zəhranın uğurlarıdır. Yəni takısta Zəhranı məndən çox sevin. Çünki bütün uğurlar onun ayağındadır. Yəni, İnanın səmiyyətinə. Zəhranın adı da müqəddəs. Ailəm Nəbioğlu, söz verilmək istəyirdim. Ailəm müəllimlə söz vermək istəyərdim və bilmək istəyərdim ailəm müəllimin Ariflə tanışlığı necə olur. Çünki Ariflə tanışlığı bu bir başqa bir gündür. Yəni yaddan çıxmayan heç bir gündür. Elə qəsəd, gəl elə bütün qonaqlara bu sualı verin. Çox sevindim bu sualı. Ailə müəllimdən bilmək istəyərdi, Ariflə tanışdığı necə olur? İlk öncə sizə təşəkkür edirəm. Sizin televiziyanın rəhbərliyinə sizə təşəkkür edirəm. Şəbəkə televiziyasına təşəkkür edirəm, dəyərli qardaşımıza bugünkü gözəl günlə yatalıq. Ariflə mənim tanışlığım düz 20 ildir. Ay maşallah. 20 ildir və Arif haqqında ilk yazımda mən yazmışam. Və elə o vaxtdan bizim dostluğumuz başladı. Mən Arifin yanında, Arifin analı günlərində olmuşam. Bu evdə qalmışam da, bu evdə çörək deyilmişəm. Ona görə mən onu bitirə bilmərəm. Arif mənim üçün bəstəkarlıqdan əlavə birinci dəyərli övladdır. Ana yolunda həyatını, ömrünü şam eləyib külə döndərən Azərbaycan oğludur. Mən birinci Arifi elə sevmişəm. Arifin həyatının elə anları olub ki, mən onu ilk dəfə açıqlayıram. Anasının ağır anlarında, o onkoloji dərmanlar çox bahalı bir dərmanlar idi. Onu almağa imkanı yox idi. Mənim başım da onunla dünyasını dəyişdi, mənə çox yaxındır. İnanırsınız, Arif gedirdi mağazinlərə, dərmanı xatırladan şirniyyatları alırdı, gətirirdi anasına ki, ana o 2000-lik sənə yazılan dərman budur. Ana onu içirdi. Və mənən, ruhən sakitlik tapırdı. Bax, Arifin böyüklüyü odur. Öz anasını qorumaq üçün bu həyata çarpışdı. Mübarizə apardı. Həyat elədi ki, yəni mən bu tamaşaçılara deməliydim. Bəzən Arifin tamaşaçı Arifi olduğu kimi tanımaya bilər. Yəni, Arifi təqdim edə bilərsən. Çünki Arif doğmalarına yanan, doğmalarının çətin günündə yanında olan insandır. Ona doğma olmayan insanların belə həmişə yanında olan bir dəyərli qardaşdır. Ona görə də bu onun anasının da ruhu şad olsun. Bu gün də o bir ruh kimi, bir güvənçi kimi bu andadır. Arif nə qədər oğullar qazansa da, nə qədər zirvəli fəth eləsə də onun qəlbində bir ana ağrısı var, bir ana itkisinin naləsi var. Nə qədər o nalə bugün Arifin səsini daha yanğıl eləyir. Arifi tamaşaçıya, dinləyicilərə daha çox sevdirir. Mən ona görə Arif'i çox sevmişim. İkinci də ki, Arif həyatdan yazır, insan duyğularını, insan hisslərindən yazır. Onun mahnıları sözdən yaranır. Bəzi bəstəkarlar ki, piyaninanı qoyur, şairə zəng eləmir ki, belə bir mahnı yazmışam, şeir yazmam, bunu mahnı kimi çevirim. 20 ildir biz yol gəlirik. Arif'in həyatının bütün məqamlarını mən bilirəm, anlayıram, duyuram. Ancaq bəzən deyirlər ki, yaradan insanlara ürəyinə görə verir. Amma mən bununla razı deyiləm. Nə mənada? Çünki Arif o qədər insanlara dəstək oldu. O qədər tanınmayanları tanındı. Bugün ulduz elədi. Amma bəzən mən giləylənirəm ki, axı sizi o müğənni eləyən, üzr isəm, sizi kafedən çıxardı, bugün Azərbaycan istradasının ulduzu eləyən bu insandır. Niyə onun bir dəfə qapısını açıb gəlmirsən ki, bugün Arif necə yaşayır? Bugün Arif xoşbəxtdir. Aləmədə, üzr isəm. O, onun istəyirdi, amma Arif mənə müdaxilə eləmək istəyir, nə mənada? Mən heç vaxt giləyiləmirəm, onun qəlbindən gəlirəm. Yox, mən olduqları deyirəm. Onların gəlişi də gəlməyəkdə. O mənada mən demirəm. Arif, yəni sadəcə olaraq, insan dünəni unutmamalıdır. Bəlkə olan yerin başqaları doldurur. O bəzilər kimi şöhrətpərəst olmamağından irəli gəlir. Heç nə olmaz. Şöhrətpərəst o gün var, üzr istəyirəm. Amma gəl unutmayaq, böyük sənətkarlarımız var ki, hansı ki, mən onları demirəm. Onlar mənə xatırlayırlar. Arif, onları demirəm. Yox, yəni deyirəm, tamaşaçı, yanlış anlayar. Mən borçluyam Gülyaz Gülyanağa, mən Nasipərə xanıma, mən Samir Cəfər
Umarova. Yəni mən bunu mütləq deməliydim. Çünki ayrı mənim deməyimin məntiqi başqadır. Yəni bu onlar o gəncləri deyirəm. Hə, gənclərə. Əlindən tutub ulduz elədiyin və bu gün sənin yazdığın mahnılarla çörəklər qazanan, evlər qazanan, villalar qazanan, maşınlar qazanan o müğənnilər o dünəni unutmamalıdır. Mən həmişə haqqı demişəm, ona görə insanlara acıyam. Olanı mən deməliyəm. Və Arifin bütün Arif mahnı yazmır, Arif əsər yazır. Əsər yazır, Arif və Arifin böyüklüyü onda oldu ki, Nurəngiz Günün sözlərinə Şəfiqə Axundovanın yarımçıq qalmış əsərini onun tələbəsi tamamladı və Güləz xanım və Gülənaq Məmmədovalar Nurəngiz Günün yubileyində o gecədə onu bağladılar. Allah onun qızı Şahilə xanıma can sağlığı. Təşəkkür salamlarımızı göndəririk. Can salamlarımı yəni, Arif heç zaman qarşı tərəfdə maddiyyət ummayan bəstəkardır və insanları həmişə duyan insanlara dəstək olan bir şəxsdir. Əsasında Arif var, yaşayır, hələ ölmüyür. Ona görə də bütün o yarımçıq qalmış işlər davam edir. Mədəlişlər əvvəl Arif tək sevgidən, vətənpərvərlikdən yazmır. Bizim bir tarla qəhrəmanımız var dövründə. İstirahi Sovetin deputatı olub Neftçalarda Əlbala Səlimov tanınmış Vermet. Və onun haqqında Arif çox gözəl bir mahnı yazdı. Canlı bir oratoriyadır, o əsər deyil. Hətta Azərbaycan üzrə bələdiyyələrinin rəhbəri də Arifə təşəkkürünü bildirdi. Buradan da Əlbala müəllimə təşəkkürümüzü bildirdi və Arifin bir istəyi oldu ki, baxın. Əlbala müəllim, mən gəlib pambıq tarlasına. İstəyirəm də nöyəyim. Mən pambıq tarlası görməmişim. Qızım var, qızımla o pambıq yığılıb da görməyəcə olur o pambıq. İnsan, yəni qarşıdakından maraqlıdır və qarşıdakı insanla özünə görə imkanı olan insanı istəyir, mən o olsun. Lazım deyil. Mən arzum, o da öyrək. Necə var, eləyir. İndi belə bir sual vermək istəyirəm sizə, Arif Hanım. Vaxtınızı çoxalmaq istəyirəm. Arif sizin tənqidinizə tuş gəlirmi? Həm məqalə formasında, həm dost yanım. Yox, bir dənə bir haqsızlıq olmuşdu, bilmirəm, onu deyim, deməyim. Deməli, o mənə mahnısıyla bağlı, Damla xanım oxumuşdu. Və təbii ki, efirdə elan olunmurdu. Hə. Arifdən xəbərsiz o yazını mən yazmışdım Zahir Abbasa qədər və böyük bir səsküyə səbəb oldu və təbii ki, axırda mənim qələmim və bəstəkar qalib çaldı, çünki məlif Bəzən jurnalistlər və mən ətrafımda bunu mütləq deyirəm, məni sevən insanlara da, mən evdə də, mən dostlarıma da deyirəm ətrafımda, yoldaşıma da deyirəm, hamıya deyirəm. Deyirəm ki, hamı bir insanı sevə bilməz. Yəni, bütün bütün bizim yaradıcı hamı, yəni bir insanı heç bir sevə bilməz, ideal insan yoxdur. Amma yəni o sizin mənə qarşı olan sevginizdir də, siz istəyirsiniz, siz gördüyünüz üçün, hərə deyir öz gördüyünü də danışa bilir də. Yəni siz mənim yerimə bəzən o şeylərdən gözlə gördüyünüzə görə o ekran qarşısında danışa bilirsiniz, yazırsınız, istəyirsiniz ki, o bunu desin. Mən də istəyirəm, mən misal üçün hər zaman etiraf edirəm, çəkinmədən, mən bütün müğənnilərə deyirəm ki, fərqi yoxdur mənim mahnımı oxuyan. Mən deyirəm ki, siz onu oxuyanda onun sözləri kimindir, musiqisini deyin. Bilirsiniz nə qədər, ən böyük günah deyilən şeylər içində mənim üçün o da bir günah sayılır. Yəni, çünki biz onu gözləyirik. Siz inanırsınız ki, o gün Zəhra bala oturub efirə baxırdı. Mənim adımı Nazirə xanım Səfərli, buradan ona salamlarımı göndərirəm. ALB kanalının verilişi var idi. Mənim haqqımda orada heç mənim xəbərim olmadan danışırdı. Mən yatmışdım, qızım mənə oyatdı ki, ata gəl, səndən danışırlar. Və mən zəng elədim ona təşəkkür borcu kimi bildirəndə ki, çox sağ olun deyəndə. Dedi ki, nədən danışırsan, o təşəkkür deyil, o mənim sənin musiqindən mənə gələn, ürəyimə gələndir. Yəni, ona görə mən həmişə deyirəm ki, yanlış anlaşılmasın. Yəni, mən çətin anlarımda da, ən ali mənbədi kimi, ən ağır anlarımda da, mən nə olur olsun, mənim üçün bu həyatda, əgər o anamın məni 9 ay bətnində gəzdirən insanın yoxluğuyla biz məcbur barışmışamsa, mənim üçün dostlardan aldığım, qədri bilməyən insanlardan gördüyüm şeylər mənim üçün inanın ki, bax bu sürü içmək kimi bir şeydir. Mən ondan barışmışam, amma inanın ki, doğru dedi, yəni o doğrudan da günahdır. Siz təsəvvür edin, yaratdığınız bir şeyi oturursunuz, baxırsınız və günlərlə biz məşq edirik, onu arsiyaya gətiririk, mahnı birdən-birə yaranmır, yəni aranjuman olunur, uzun müddəti var və başlayanda biz bərabər yol gedirik, bərabər çay içirik, bərabər çörək yeyirik. Və
Və siz də deyirsiniz ki, mən inşallah, mən qalxım bir dənə bu belə olacaq, belə və mən də o belələri gözləyirəm. Gəlir belə olur, mən baxıram ki, əmin insan. Amma əslində, mən niyə gilə eləmirəm? Çünki mən heç vaxt gilə eləməyə haqqım yoxdur. Mənə əgər o boyu sənətkarlar oxuyubsa və mən bugünkü gündə mənim ismimi siz istənilən sənətkarda mahnılarımın o ifadəsi soruşsaz, onlar mənim adımı çəkirlər. Mən necə üzülə bilərəm, mən necə gərgin ola bilərəm ki, bir haqsızlıq gördüyüm anda Allah mən onun əvəzində həmin saniyə Respublikamızın xalq artisti bu yaxında Gülyas Gülyanar Məmmədovanın Heydər Əliyev sarayında konserti oldu. Mənə ən gözəl və ən dəyərli yerdə mənə dəvətnamə göndərdilər və mənim dəstəmlə sonu bağladılar sözləri Mahirə xanımın qızının, musiqisi mənim olan Can Azərbaycan. Mən necə darıxa bilərəm ki? Yəni ona görə mən deyirəm ki, mən çox rahatam. Məni unudanda kimsə, mənim adımı yadlara düşməyəndə Allah mənə elə bir xoşbəxtlik verir ki, mən heç ondan, o mənim yadıma düşmür. Ona görə alimin yadına düşür, amma bəli, mənim yadıma düşmür. Alimin ən bir xoşbəxtliyini bilir, gözəl var. O barədə danışacaq və onun üçün Arifə mənim həmişə bir il adım olub. Çox. Bizim aramızda narazılıqların bir səbəbi olub. Demişəm qarif, özünüz üçün, ətrafı düşünmə. Bəli. İndi bir sual verir Arif mənim. Yəni, bizim bu süfrənin ətrafında hamıdan çox, yəni, deyək ki, 20 il, 20 il bir icidin ömrüdür. Yəni, vətəni qoruyan bir icidin ömrüdür. Bax, bu 20 ildə bilmək istəyərdim. Dost kimi yox, bəli, yoldaş kimi yox, insan kimi. Arif necə bir insan olur sizə? Arif mənim həyatımın zaman məni sıxanda, zaman məni divardan daşa atanda mənim yanımda olan, birinci yanımda olan dəyərli dostum, qardaşım. Bununla məncə əhatə elədim, o dərinliklərə varmayaq. Başqa heç. Arif, növbəti bir qonağa. Növbəti qonağa istəyirəm. Çünki o yerdən köklənməyən keçək ora. Sən heç gözləmirsən həvəslə, məhəbbətlə. Mən gözləyirəm, görüm necə çıxıb. Mən gözləyirəm, mən bəyəndim və albuma da saldı. İstəyərdik bir iki kəmə Huri haqqında, Huri danışsın, Ariflə tanışlığın haqqında. Bu gün bu sual, sonra bu sual olacaq. Ariflə tanışlığın haqqında danışırsan, təfsiratlarını bölüş. Və sonra musiqiyə söz edəcəyik. Mən də ilk öncə qonaqları salamlayıram və Arif bəy sizə də təşəkkürlərimi bildirirəm. Bizim Ariflə tanışlığımızın səbəbkarı elə Tural Ümid Akifoğlu sən özün olmuşsan. İllər öncə haradasa 6 ilə yaxın olar. 6 il öncə mən Arif müəllimin yanına gələndə mən inanmadım. İçimdə ümid yox idi ki, yəni məndən müğənni olar, mən mahnı oxuya bilərəm. Amma gələndə Arif bəy birinci dəfədir münasibətdə olurdu. Yəni onun xoş siması insanı ruha, cana gətirir. Yəni ilk dəfə mahnını mənə seçəndə dedi, yox, buyur, bu mahnı sənin səsinə uyğundur, bu mahnı səni yaşadacaq, bu mahnı səni irəli aparacaq. Ariflə ilk 6 il öncə, yəni ki, bu evdə tanış olmuşuq və ilk dəfə Huri adında Arif müəllim mənə məsləhət görüb və o gündən bugünə kimi Huri kimi artıq səhnələrdəyəm, necə deyəm. Şükürlər olsun, mənə bax, o 6 il ərzində gəlib çıxabilirsiniz də, amma 6 il sonra gəlib çıxdınız. Uğur arzulayıram ona, mənim ondan istəyim, mən onlardan Allah haqqı. Mən insanlara deyirəm, biz onsuz da, bizi yaradan, bizi sabah yuxudan oyananda bizim üçün Allah çayımız da yerində olur, qəndimiz də olur, ola bilər biraz nəyimizsə birimizdə, səhər yeməyimizdə biraz nəsə ola bilər, kimsə bahalı yiyər, kimsə belə, amma hamımız yəni, hələ ki, heç kim acından ölmüyü eşitməmişəm, ruzusuna Allah yetirir. Yəni, mənim istəyim ancaq və ancaq oldu ki, mən bu devizlə son illərdə düşündüm ki, insan bir dəfə də olur yazmışlığında, bir dəfə də ölür. Onun üçün də biz bilmirik zamanında. Amma bu manidin iki dəfə də oldu. Bu musiqi yazsa, bu yaşa tıbə dinləyə gəldi. Amma şükür olsun ki, öz gözəlliyini və layiqliyini tapıb. Elə istərdim ki, Arif bəy, bugünkü xoş gündə elə sizin mənə 6 il öncə bəstələdiyiniz mahnana sözləri Tural Ümid Akifoğlu, musiqisi sizə aid olan və aranjman Loğman Yusuba aid olan mahnanı ifa edərdim və ilk dəfə də bu mahnı qonaq gəlmiş evvelişində səsləndirdim. Var idi yanında hayat yoldaşım.
baktım bir kelime sen danışmadın, sustum, deniyen sustum. Baktım gözlerine çatıldı başım, vardı yanında hayat yoldaşın. Hey baktım bir kelime sen danışmadın, sustum, deniyen sustum. Sırdaşın oram ben, bilirim bu sevgi bizde alınmaz. Ben eğer yine doğulsaydım seni severdim. Ben bilirim bu sevgi mümkünsüz. Sözle musiqini bəhdəti. Amma xanım, xanımı mən qınayıram ki, niyə 6 il bu mahnı yatır? Çünki mən sizə bir söz deyim. O mahnının sözləri də ruhən yazılmış bir sözlər. Bəstəsi də ruhən. Ruhən bəstələr. Və niyə o ruhuna qarşı xanımı? Sadəcə aranjman yaxşı olur. İnşallah, inşallah. Loman qardaşımıza təşəkkür edirəm. 6 ildən sonra gözəllik yaradıb. Yəni, bir var heç bax, ruslar deyil, Nikamı Hatta gec deyil də, yəni, nə qədər istəyirəm. Əsas oldu ki, o mənim istədiyim şeyi 6 il sonra başa düşdü ki, mən nə istəyirdim, nəyə görə edirdim bunu, nəyə görə deyirdim. Yəni, pis aranjmançı yox deyə, ya sadəcə olaraq... Onun ruhu düzgün, hə, ruh ədəmbaz. Mən Loğmana təşəkkür edirəm. Təşəkkür edirəm. İstəyirəm. Loğman mənim də onlarla iş birliyim olacaq bu yaxında. İnşallah. Amma bu deyirdim ki, o sizinlə fərqə mənim bəsləndi də bu da. Mən təbrik edirəm səni, uğurlu xeyirli olsun. Sənə çoxlu 2020-ci ildə bu mahnıyla ruzu arzulayıram. Amma bir daha biz olmayasın. Arif məlum həqiqətən bilir ki, həyatı boyu Arif məlumə, yəni əziyyət edirə bilmərəm. Və həmçində Tural qardaşım, sən çox sağ olun, minnətdaram. Çox sağ olun. Çox sağ olun, bir daha alqışlar. İnsəksə, bugün belə sözlərə ehtiyac var. Tural, həqiqətən. Mənim... Yəni, bilirsiniz,
Bugün sevgide temenni var, sevgide maddiyat var. Ancak öyle de sevgiler olur ki mümkünsüzdür. Bazen yaş sene mani olur, bazen iller, birimiz baharır, birimiz kışlık mani olur. Bu gençlerin bir harayıdır. Ona göre teşekkür ederim sana da, Arife de. İnşallah Arife'ye böyle projelerimiz olacak, hayallerimiz olacak. Ben hem şey Arife'nin o Mehriban Hanım'ın kitabını ki gösterdi ki, benim sildi dünyam. Demek ilk kitabım ama benim adı, bu benim seni dinlemeyi ilk kitabımın var. Adı benim Sevgi Yaşası oldu ve hemen kitap takdimatında Arif de iştirak edeyim. Ben özür istedim, belli şey özüme hesir etmek istemiyorum ama Arif hesir. Ben anadan, böyle diyeyim, doğru bir de deysek yanıdan. Yani ana taraftan yanıdan. Yadıma geldi Arif'sini zatırdı, oturdu benim şehrim. Ana şehrini o kadar böyle diyeyim, duygulu yazmıştım ki Arif orada durabilmedi. Dedim ben bunu burada okuyacağım. Arif'in bugün hakikaten gururu olan Zehra'nı dünyaya getiren bir ana var. Genç olsa da hakikaten o hanım analar anasıdır. Ve müğenninin hayat yoldaşı olmak çok çetindir. Bestekarın hayat yoldaşı olmak çok çetindir. Bütün bunlara dözen ve sevgiyle kurulan bu aileni bugün yaşadan ve sevgiyle devam ettiren Gürdane Hanım'a da bir alkışlar gönderiyorum. Çay onu hey alır. Sen de derim ben de aldım. Oh teşekkür ederim. Ata kaldı aha. Teşekkür ederim. Hayal öfesinde görsen. Değerli Zehra'nın hayal öfesi var. İnşallah o sizleri de bugünlerin biz 2020'ci yıl girmemiş. Biz hayal öfesi yarattık gece saat 12'den sonra. Ben böyle bir şey dedim. 2020'ci yıl yazdım ben. Bunları Zehra verdiyim ikisinden. Birçok kanallarda artık görürler bu löfeni. Biz her gün bu löfemize bakırız. Görürsünüz ben güneşi çok sevdiğim için, bak buna bak. Ben güneşi çok sevdiğim için güneş çekmişim. Ne yazmışık Zehra için? Ben gözelim, her gün yukudan duran da değil, ben gözelim ata. Ben dahilen gencem, ben hemşe inkişaf edirem. Ben inanırım ki 2020. yıl bize düşerli olacak. İnşallah. Sonra Zehra da burada ikincini sen söyle. Buranı sen söylesene usta. Aha burada Zehra bizim bir güzel dostumuz Şevket Aliyeva. Buradan salamlarımızı gönderdik. O da arzularını vereğe yazmıştı. Ben de iti burada, diye. Burada anamdı, burada menem, burada da kardeşimdi. Ben en sevdiğim adam koymuş ama Uğur hele olmayıp. Burada inşallah bizim arzularımız. Gel Ömer bir tarafı size de arzularım. Bak burada iyileşen insanlar. Burada açtığımız arzuları size de arzularım. Bu bizim yeni evimiz olsun diye Zehra. İstiyor ki onun adına bir güzel ev alın ben. İnşallah. Öyle arzuluyor. Biz burada Zehra'yla 7 günlük Türkiye'ye gezmek istedik. Biz oranın ailesini çok sevirik diye. İstedik ki orada var. Bu Hindistan'dı güya. Bunu Zehra çekip, görün ne güzel çekip. Bu benim yoksa hansıyım ben? Ben hansıyım? Beni tesavvür edeyim ki ben böyleyim. Aha. Ha, bu da böyle. Bu ise artık Tura. Benim okuduğum, bilirsiniz ben kitaplar okuyorum da çoklu. Evet. Son okuduğum kitap Kıvan kitabıdır. Coşkun Kerimov'un çok güzel kitaptı yani okuyun onu. Ve benim de burada da yazdım ki benim akı mucize kitabım çıkıyor benim evet. Yazdığım. Evet. Ben başkalarının kitabına uğurlar arzuluyorum ki benim de kitabım çıkanda 100 okuyucusu olsun. İnşallah. Ve imza günü olsun size de arzuluyorum değil mi?
Siz de bu, burada ben olmasam da sizler de olabilirsiniz. Mehriban Hanım'ın, senin, bütün şehir yazan insanların arzularım kitaplarını nice bak harici ülkelerden gelirler. Türkiye'den kitap yazarları imza günüdürler. Ben de arzularım niye de olmasın halimde. Bizim de yazarları kitap günü olsun. Onların da imza günü olsun. Bu da bizim en büyük yazılarımızdan biridir. Bak yer küresinde bizim Azerbaycan'ımızda ne kadar televizyon kanalları var. Hansılarla ki ben çıkmışam veya da çıkabilmemişim. Şimdi arzuluyoruz ki 2020 yılda biz olan artık liderde olmuşuz, Space'de olmuşuz, Zerra DTV'de olmuşuz. Ha, haralar kaldı. Tezer, ARB, ATV, ASTV. İnanırız ki 2020 yılda olacak orada Zehra'yla bir yer. Ben onu da kayıt edeyim ki medeniyet kanallandı. Bu yakın günlerde 99 yaşı tamam oldu ve oranın Seher Bilgisi'nin rehberi Necbe Hanım. Ben burada salamlarımı göndereyim. Her zaman gençlere destek olan bir hanımdı. İnşallah. Ve tabii ki 25 yıldır genç olsa da hala İngilizce okuduğu illerden Azerbaycan televizyasında çalışıp ve bugün de Medeniyet kanalında Seher Bilişi'nin rehberi ve baş redaktörüdür. Ve inanırım ki Necmi Hanım da Tezine Arif'i Medeniyet kanalının Seher Bilişi'ni derdete edildi. Bugün hem de arzular, bugün hem de arzular geldi. Bu da bizim demeli büyük şairimiz Ramiz Röşen'in Göğerçinin Gel Görüm Uşaklara ait olan bir kitaptı. Elif bana Zehra ezber bilir ve ben 20 dakikalık ona musikili bir tamaşa hazırlayırız inşallah. Burada ise inanılmaz arzulamıştık. Bülent Ersoy'la ben görüşmek istiyorum ama ben severim onu ve çok mucizeli bir şey oldu. Ben 2020'de bunu arzulamıştım ve düne yok Sirengin Sevda Hanım Kazımova güzel muhalim. Ben dedi ki haberim var Bülent Ersoy Bakı'ya gelir. Evet. Dedim ah ne güzel. Ben inşallah benim görüşüm olacak, Allah korusa. Bu hem sənət müəllimim Şəfiq Axundovanın Ey Yaşayan Əfsanə. Bilirsiniz ki, 1924-cü ildə dünyaya gəlir. Mən onun doğum gününü keçirdim, böyük bir tədbir keçirdik. Mervə xan da oradaydı, yanımızdaydı. Və o proyekti artıq bir hissəsini təqdim eləmişəm. Gülyana xanım oxudu, Gülyas xanım oxudu. İnşallah daha geniş olur. Mənə çox maraqlıdır bax bu vizitka sözüdür. Hə, onu da açıqlama vermiriksə inşallah onun da zamanı gedəcəyə deyəcək. Allahın kəmi. Hə, bu da oxuduğum kəlamlardan, atalar sözlərindən biri məni çox mənim tutmuşdu. Çox gözəl sözdür. Torpağı əkib becərən dostlar, torpağı əkib becərən sonunda çoxlu çörək yeyəcək. Mən bir söz oxumuşdum, Allah səndən deyir ki, səndən hərəkət, məndən bərəkət. Yəni, mən bu kəlamları fərq etmir mənə. Dilindən, dinindən, insanından, ürəyində, qəlbində, içində olan bir gözəl atalar sözü olan hər insanları eşitməyə ən böyük arzumdur. Doğrudan da həmin andı ki, bax, torpağı əkib becərən, təkcə o demək deyil ki, torpaqda nəyəsə ki, biz o zamanında o gözəl sənin sözünə görə arzular elədik. Biz onu əkdik, mən elə başa düşürəm. Biz onu istədik, 6 ildən sonra sənin öz arzun gerçək oldu. Və mən bugün də arzuluyuram bu TV-niz. İnşallah arzuluyuram ki, keçidiniz, yəni çox gözəldir, hər kəs başlayanda kiçikdən başlamalıdır da. Zamanla, bundan sonra hər an arzuluyursansa sən oranın yetməyə arzuluyursan. Verilişimizin bu gözəl anında, bu gözəl məqamında mən bir şey nəzərə almaq istəyirəm. Bir daha Türkcəs televiziyasında evrə gedən bütün verilişlərin təşkilatı dəstəyinə görə sponsor Heys Modalar evinə, rəhbəri, modelyer, dizayner Səidə xanıma, bizim can dostumuza dərin təşəkkürümüzü bildiririk. Fotoğrafınızı çekebilir miyim? Çok yakışmış. Yıka oldu. Harika. Şahane. Gündüz mü? Gece mi? Gece. Üzerindeki nasıl? Bu arada bayıldım. Gelin, gelin, gelin. Hey, hadi el sallayın.
Və təşkilatı dəstəyə görə illərdir dostumuz, yoldaşımız olan şəbəkətv.com rəsmi internet səhifəsinin rəhbəri, Şəbəkə Onlayn Televiziyasının təsisçi direktoru Məşədi Rəşad Oruzoğluna özəl təşəkkür edirlər. Çox sağ olsun, var olsun ki, bizə bu dəstəyi göstərdilər. Və növbəti bir qonağımız Arif, bayaq dedim, Mehriban xanım haqqında özün ətrafı. Mənə ona sual verəcəkdirsə, indi mənə sual verirsən ki, Mehriban xanımı necə tanıdır, nə vaxt tanıdır. Biz təsadüflər nəticəsində olan bir tanışlıqdır. Bu təsadüf deyildi, yəqin ki, nə zamansa o mənə arzulayıb, mən də onu. Çünki bilirsiniz ki, mənim müəllimim Şəkidən olduğu üçün əksər insanlar elə bilirlər ki, mən Şəkidənim. O qədər ki, yəni müəllimə bağlı oluram, adam deyir ki, siz də Şəkidənsiniz, hərdən soruşurlar mənə. Mən bütün Azərbaycanımız gözəldir bilirsiniz də. Təsadüfən bir verilişdə, mən onlayn TV-də çalışır Mehriban xanımda, mənim də dostumuzundur. Orada gördüm ki, bir xanım orada verilişir. Mən onda baxdım, dedim ki, siz Şəkidənsiniz, dedi, hə. Və kitab da belə stolun üstündə idi. Baxdım kitabın adına yazılıb, mənim sirli dünyam, damcı gətir onu yaxından görünən gözəldir. Allah Allah, mərhəm. Və dedim ki, bilmirəm bunu, hansı rəssam çəkib, necə, mənə maraq gəldi də. Dedim, olar mı kitabı mənə verəsiniz? Kitab da başqa bir adama yazılmışdı. Dedim, yox, mənə qismət olsun, götürdüm o kitabı, gəldim evə. Sonra qaytardım ama, dedim ki, bəs belə verir. Və rəhmədim elə beləcənə, çox sadə. Mən şehir aləmində birisi çox həssasam, yalandan heç vaxt heç kimi tərifləməyi sevmirəm. Mehriban xanımın yazdıqlarının içində olanın sevdiyim bir hissə var da ki, sanki bədən dili ilə danışır. Elə bir insan necədir? Necə olur yəni? Bax, elə bir ki, körpələr necədir? Özlərinə məxsus danışır tonu var da. Bilirsiniz, bəstəkar olmaq üçün konservatoriyanı bitirə bilərsən. Amma şair olmaq üçün, mən elə başa düşürəm ki, belə bir məktəb yoxdur. O sənin qəlbində çağlamalıdır. O sözlər sənin ürəyindən gəlməlidir. Mən demirəm ki, yəni Mehriban xanım Bəxtiyar Vahabzadədir, Nüsrət Kəsəmənlidir, Ramiz Rövşəndir. Əsla yəni mən onu deyə bilmərəm, ki, özü də öz haqqı. Eləcə sənin üçün deyirdim. Amma bir onu dedim ki, vərəxləyəndə dedim ki, sizin də özünüzə məxsus bir gözəlliyiniz var. Niyə sirli dünyam? Elə bu sualınla, elə belə bizim yaradıcılığımız davam elədi. Və onun verilişində onun bir şeirinə musiqi yazdım, elə orada bir səni yazmışdım. Onunla başladı tanışlıq. Çünki bir aparıcıyla olan tanışlıq bitir. Veriş qutardı, biz getdik öz evimizə, siz öz evinizə. Amma yaradıcılıq şeiriyyat aləmi, o davam edir. Və mənə elə gəlir ki, o şeirin təsirindən çıxmamışam, inanın səmiyyətimə, ona keçid etməmişdən öncə mütləq deyim, mənim gözəl bir ifaçı dostum var, Milyonis, çox istedadlıdır, bizim gözəl sənətkarımız Zakir Əliyevin tələbəsidir. Mənim musiqilərimin dəlilər tək sevən uşaqdır, nə yazmışamsa, hər birini eşidəndə gəlib ki, Arif mən bəlkə bunu mən oxuyum, Arif mən bunu belə, indi o gündə bir, indi oxuyacağım sözlərin Mehriban xanıma aid olan o mahnım ki var. O mahnını görəm ki, indi bir neçə başqa mahnılar üzərində işləyirik. İndi biraz sizə şey gələr yəqin. Deyir ki, deməli, deyir ki, Arif. Bax, deyir, bu mahnını mənim, istəyirəm bu mahnını, deyir, oxuyum. Bu səsi indi, yəni ona bir eşitdirdim ki, bu, bunun arzusu və istəyidir. Yəni, deyir ki, mən Bakıya qayıdan kimi, mənim bir neçə mahnılarım üstündə işləyirdim ki, mən bu mahnını özüm oxumuşam, o qədər sevirəm bunu. Ancaq belə ola bilər, mən duet oxuya bilərsəm. İndi Mehriban xanıma mən sual vermək istəyirəm ki, bildiyimə görə tanışlığınız qısa bir müddətdir. Qısa bir müddətdir və bu qısa bir müddətdə belə deyək də, dostun necə tanıyırsa, deyir yol yoldaşı olmamışam. Arifla ama yol yoldaşı olmuşsunuz, necə yol yoldaşı, yəni yaradıcılıqda yol yoldaşı. Allah nəsib eləsin, Şəkiyə gedək uzun yol yoldaşı olar. Hamımız bir yer. İnşallah, bu qısa bir vaxtda Arifi necə tanıdınız, bax o haqqız. Gələn qonaqları salam verirəm. Tamaşaçılara salamlayıram. Arif mənim çox sağlam, təşəkkür edirəm ki, mənə dəvət eləmişsiniz. Risk elədiniz artıq. Verilişimiz, bugünkü verilişə. Sizlər də çox sağ olun ki, gəlmişsiniz. Sahib seçilənlərdən, yəni burada gözəl insan, alim müəllim var burada.
ne bir oğlu. Mən yani gurur duyuram bugünkü bu məclisdəyəm mən. Çox fəxr edirəm. Yani Arif müəllim çox insanları dəvət edə bilərdi. Yani mən də buradayamsa qismət deyilən şeydir. Nə mutlu mənə tüşlər demişəm. Yani Arif müəllim bizim tanışdığımız çox az vaxtdır. Çox az vaxtdır. Doğru dedi, yani düz qeyd elədi ki, doğrudan da mənim verilişim var idi. Arif müəllim mən tanımırdım. Tanıyırdım, belə fərz uşaq olmuşam mahnılarında. Ən çox da möcüzə qadın mahnısıyla. Bir də özümü də o mövzuda görürdüm, elə bir ki, bir əsər kimi. Təsadüf oldu ki, mənim verilişimə dəvət aldı. Arif müəllim yadınızdadır, gələndə dediniz ki, Mehriban xanım, mən bir mahnı oxuyub gedəcəm. Yadınızdadır. Təsadüfən oldu, oturmurdum da, mən ayrı yerə gedəm. O verilişdə də Nazim Lökbatanlı klarnet ifaçısı bizim qonağımız idi. Onlar dəstəsi ilə gəlmişdilər. Canlı bir ansamblı, mən də necə dəli oldum, nədən oldu oxudum orada. Çox gözəl bir verilişim. Qaldım verilişin axırına qədər. Çox gözəl verilişim. Zaman da toyda məni gözləyir, Allah'a hamd olsun. Arif müəllim mənə dedi ki, bir mahnı oxuyub gedəcəm, mən də baxdım ki, elə bil ki, mənə bir enerji gəldi ki, niyə bu bir mahnı oxuyub gedir ki, mən istəyirəm axıra qədər qalsın. Mən verişimə gələndən çoxusu elə olur, amma sona qədər qalırlar, mənim üçün də maraqlı olur. İndi veriş aparanları mən aparıcı deyiləm, mən şairə də deyə bilmərəm, belə gözəl. 30 kitab müəllifi Arif Nəbuloğlunun yanında. Siz gözəl şairəsiniz, çünki sizin öz çığırınız var. Siz kimlərsə təqlid və uğurlanmırsınız. Bəli, yox. Bugün şairələrimiz var ki, qafiyə xatirəyə də gələrəm, görərəm, sevirəm. Onlar şairə deyil. Mən içindən gələnləri çalışıram ki, çatdırım da, çatdırıram. Siz onu başarırsınız. Çox sağ olun, təşəkkür edirəm. Sizdən bilərək almaq, Alim müəllim, mənim üçün çox fəxirdir. Yəni, elə oldu ki, Arif müəllim dedi ki, sənə bir sürpriz edəcəm. Qalxdı, piyanonun qarşısında sən özündə yaşatma məni. Bunu oxumağa başladı, mən doğrudan şoka düşdüm. Necə də gözəl alındı orada. Ondan sonra bizim tanışlığımız, yəni belə də mən dedim, ayalı, bu nə gözəl insandır. Mən də Arif müəllim xarakterindəyəm biraz, özümə qapananam. Mənim kitabım 2016-da çıxıb, amma çox insanlar bilmir ki, mənim kitabım var, kitab çıxarmışam, nə eləmişəm. Özümü tərifləmirəm, mən 500 dənə şeirim var. İndən sonra 5-6 kitab da çıxara bilərəm. İnşallah. Maddiyyat qarşısında. Allah yetəm. Onu da eləyəm. Sonra Arif müəllimdən çox gözəl belə tanışdığımız oldu. Məni ailəsinin içinə dəvət elədi. Mən də Arifi mənəvi oğul kimi Şəfqi xanımın anım gününü mənə deyəndə ki, Mehriban xanım, mən Şəfqi xanımın anım gününü edəcəm. Mən də elə bir yerdə idim ki, dedim ki, Arif müəllim, axı mən başqa bir yerdəyəm, necə olacaq bu, nətər? Oturdum, fikirləşdim, dedim ki, yox, mən bu Şəfqi xanım kimi insanı bu anım günü keçirirsə, bu can atırsa, mən niyə geri durmalıyam da? Bütün işlərimi, hamısını təxirə salacam, mən gedəcəm. Arif müəllimə zəng vurdum ki, Arif müəllim, Sosial şəbəkədə paylaşmışdınız. Mən gələcəm bu işə. Elə oldu ki, gəldi, gözəl də alındı, getdi, ziyarət elədi. Ondan sonra mən Arif müəllimdən belə, indi onun yoldaşı mənim gəlinimdir, Arif mənim oğlumdur. Mənim bilirsiniz nə qədər mənəvi analarım var, Saadət Məhsin gözəl şairəmiz. Mən bütün insanları sevirəm, inanın. Mən hərdən deyirək ki, bax, sənə qarşı haqsızlıq edənlərə nə deyərsiniz? Mən deyirəm ki, mən onlara heyran olurum. Mən onlara təşəkkür edirəm, məni kimsə aldanada. Deyirəm, çox sağ olsunlar. Arifə başqa bir minnətdarlığı. Mən Arifin bir mənəvi anası var. Gözəl kitablar mənəvi doxanım. Eliza xanım. Gələcək Eliza xanım da Allah qorusun. Arif müəllim çox gözəl ürək sahibidir. Çox sağ olun. Çox şeirə keç, şeirə. Arif müəllim gözəl bir insandır. Yəni, tərbiyəndə xoşlamır ki, onu tərbiyəsin. Amma Arif müəllimdən danışsaz, tərif eləsək, günlərlə danışarıq, bitməz yəni. Bu qədər gözəl ürək. Onda bir şeir alaq, sonra bildiyim kimi, Mehriban xanım, bu günlərdən Arifçilə əl boş gəlməmişsiniz. Siz də şeirlərinizlə gəlməmişsiniz. Arif üçün, bax, qonaq gəlmiş yazdı verilişdə. İstərdim, Arif üçün bir şeir səsləndirərdiniz, Arifin istəyi ilə. Çox sağ olun, təşəkkür edirəm. Mən duyğusal şairəyəm. Duyğusal, yəni çox yerlərdə mənə deyirlər ki, sevgiyə də aid var şeirlərim. Amma duyğusallığı daha çox sevirəm.
Ama indi bu defa biraz duygusal, sevgiye ait bir şey diyeceğim. Ben... Bu benim hatamdır. Deyebilmərəm. Yalandan özünə gülə bilmərəm. Səni tanıdıqca, səni bildikcə mən səni artıq sevə bilmərəm. Yalan ayaq tutar, amma yerməz. Vurduğun zərbələr geriyə dönməz. Səni sevirdim, amma geriyə dəyməz. Mən səni artıq sevə bilmərəm. Laqeydliyin baş alıb gedir. Yalanlarım heyməni üzür. Saxta sevgini anlayıb bilib mənsəm. Artıq sevə bilmərəm. Mən səni artıq sevə bilmərəm.